قال عليه الصلاة والسلام: إذا كانوا ثلاثة فلا يتناجى اثنان دون الثالث من أجل أن ذلك يحزنه. Agar siz üçəu yanaşa ikən, ikigiz üçüncü kişi işitməslik itirib pışıldaşmağız. Onun könlünü düşürməsi üçün. Şulay ox üç kişi yanaşa bulub, ikisi başqa şit dillə siləşə ikən bu üçüncü kişi anlamaslıq itirib. Bu da şuşa xədis qaqaqla. Alay işlərgə yaramı. Həm indi bulay siləşirə kirək ikən, mənə birərsə bor ikən, bu iki kişi üçüncü kişidən rıxsat sarağatı iş.